Mayıs Xəlilov birinci qrup əlildir, 3 uşaq atasıdır. Maddi durumu olduqca pisdir, lakin buna baxmayaraq Mayıs övladlarına təhsil verməyə çalışır. İki övladı ali təhsil alan Mayıs onların təhsil haqlarını ödəyə bilmədiyi üçün lambarddan pul götürür. Ancaq bu pul onun sosial yardımdan da məhrum edir. Sosial yardım yalanından bu yana almışam. Mənim uşağım ödənişli oxuduğuna görə mən müraciət eləmişəm. Dövlətimizə müraciət eləmişəm, o əmələ sosial yardım alıb və bu ilə də əlaqə ikinci övladım kollecə girdiyinə görə, o da ödənişli olduğuna görə mənim əlimdə pulum yox idi. Evdə apardım, yoldaşımın qızını qoydum şeyə, lambada və pul çıxartdım. Çıxartdım ki, uşağım ödəyim. Uşağım oxasın da deməsin ki, atam belə, yəni pis olmasın. Və mən son 15 gündən sonra getdim, yardımımı çıxardım, aparım, həm uşaqlarım ki, əyinbaş alım, məktəbə gedəcəklər. Və bir də pulu köçürdüm ora ki, qızılarım batmasın. Və getdim ora, mənə dedilər ki, sənin sosialdın kəsirib, bayidən pul çıxartdığı var. Mən də deyirəm ki, mən bayidən pul çıxartmamışam. Mən pulu çıxartmışam şeydən, nədə adı, səndinə? Lambarddan. Son getdim, öyrəndim ki, akkasa lambard da intribayla işləyir. Son getdim intribayla, dedim ki, siz axı mənə xəbərdar eləməyiz, siz mənə deməyiniz axı, mən bəs bayla işləyir, belə elə. Vəşim, mənim pulumu kestilər. İndi mən çox çətinlik çəkirəm. Hərdən də özümə elə gəlir ki, özümə asım. Yəni, mən dövlətimdən çox razıyam. Yəni, prezidentimdən də razıyam. Ancaq bu şeydə razılaşıb, bilməyəm axı, mən çətinlik çəkirəm. Mənim sosialim yalanan gündə mən alıram. Mən 1000 manat pul çıxartmışam ki, uşağımı təmin edeyim. Sosial nazirliyinə. Ərizə də göndərmişəm, ərizə də yazmışam. Telegramda vurmuşam ki, məni qabul elə. Mənə telegramda cavab gəlib ki, almışıq, almışam, ancaq çağıran yoxdur. Mən də xəstə adamım, evdən çıxıbmıyam, gedibmıyam, gəlibmıyam. Sən də işləməm, sadəcə birinci qrup olduğuma görə, yoldaşım da mənə baxdığına görə, o da işləyimmi, pensiya alıram. 200 mal pensiya alıram, o da mənə atamın əmək haqqısıdır. Mən birinci qrup olmuşam, uşaqlıqdan xəstə olmuşam. Atam dünyasını dəyişəndən sonra o pul gedmişəm, sağ olsun dövlətimiz. Qanunumuz var, hər şeyimiz var. Gedmişəm, qanunla onu eləmişəm. İndi 200 manat mənə qanunu eləmir. Yəni ki, sosial alanda hər şey yaxşı yerdir. 200 manatdan neçə nəfər yaşayırsınız ailədə? 5 nəfər. Videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırdır.